Bir grup Azərbaycan vətəndaşı Azərbaycan-Rusiya sərhəddində qaldıqlarını və ölkə ərazisinə keçə bilmədiklərini bildirir. Onlar iddia edir ki, Rusiya tərəfi ölkəyə girişə maniyə yaratmasa da, Azərbaycan tərəfi buna icazə vermir. Video görüntülərdə görünür ki, sərhəddə qalanlar arasında qadınlar, qocalar və uşaqlar da var. Həmin görüntüləri təqdim edirik. Bu qalaması buraya yığıb, zulüm verməklə, nar, bizim provikasına var. Vicdanı var, kişiliği var, evlat var, milleti, uşaq, körpə uşaq var, qadın var. Vicdanı olsun, bir dəfə bu cəmata bir şərait yarat qoy, evinə eşiyinə gel. Ha, bırak da bizi, bırak da, çıxaq gelək arabamıza. Torpaqdan ötü dedin, millet hamı bir oldu, cibin nə xəcədi, balaların nə xəcədi. Hamı getdi bu riski, ben mən qaziyam, gəl bura, gəl bura. Biri de bu daha, qazidir. Ha, bize hürmet koymuşsunuz, bunlara hürmet koyun da. Bunlara hürmet koyun. Sabah bunların baktı doğrusu aparatsız askerliğe. Bunlara hürmet koyun, ne şey? Şiriğimiz olsun da bira. Bilesi şiriğimiz olsun. Mehdiğimiz olsun bira. Varsa eğer, son esimiz varsa gelin bir gün maraqlanın. Rusya sərhəddindən bizi bırakır. Rus bırakır, Rus bırakır. Azərbaycan bırakmır. Geri qayıdın. Ha, senin ailen var, uşağın var, arvadın var. Bak, kadınlar, burada ne durum sen? Uşaqla. Şehit veren milletin halkına bu azabı vermek olmaz. Bu millet şehit verir. Bu millet kocama azab edilir. Vicdanımız olur. Öyle bir koyunuz, çekil buranı kaza. Bir dakika. Koyun neydi? Yaşı yanında, yaşı bir yanında. İnsanız değil biz. İnsanız, biz adam evladıyız. Hamımızın problemi var. Hamımızın alası var.